Türkiyənin fenomeni Aycan Varış, hansı ki mən qismətsə olurdan, yəni izləyirəm və çox bəyənirəm və çıxardığı marka var, saç baxım məhsulları. Hal-hazırda Azərbaycanda da satışa başladı. Məndə hər zaman bu məhsullar mənə o qədər maraqlı idi ki, çünki qoxuları, yəni olduqca çox gözəldir deyilənə görə. Mən də qoxulu məhsulları çox sevirəm. Bundan əlavə saç tökülməsinin də qarşısını alır və saçları da yəni sürətlə uzadır. Mən də artıq yəni saçlarımı uzadıram, uzanmasını istəyirəm. Və qoxuları mənə çox maraqlı idi. İnanırsınız, hələ qutularını açmamışam. Qoxuları yəni buradan artıq məni vurur. Çox gözəl qoxusu var. Amma istəyirəm ən azından heç olmasa saç spreyini açım göstərim. Elə daha aydın bir şəkildə qoxusunu hiss edək. Həqiqətən də çox gözəl qoxusu var dostlar. Çox gözəl. Yəni mən bu qədər gözləmirdim. Yəni